Salam aleykum, hardayam deməli. Hökməli Qobu yolundayam. Bax yurt restoranı var. Bax düz oradayam. Bir dənə ev çıxıb. Evə bax. Ev deyir, saray da elə bilsən. Qiymət əla. Şəxsi tikili evdir. Həqiqətən pul qoy. Bir də için təmirinə bax, heç nə demirəm. Bir dənə içərisindən daxil olacam, təmirə bax. Özün qiymət ver. Gör neçəli evdir. Bir dənə obşi evdən tanış olaq. Təzəcə evlər çəkmişəm. O qədər gözəl çəkirəm ki, ev yiyələri deyir, yox mənim evim bahalı evdir. Bax suyu, qazı, işığı, şotçikləri hamısı var. Ev adamla danışır. Vallahi gözəldir. Bu qiymətə bugünkü gündə ev tapmaq çox. Bax kombisinə kimi var. Kombi ya. Burada hamam sanuzeli də var. Aşağıda da bir otağı var. Burada əl damıdır. Əl damı kimi cədir. Bir dənə də burada hal-hazırda artıq nəyisə var qoyur, amma otaq kimidir də. Orada da kukla mebeli var içərisində. Arxasında da fırlanmaq olur o şey. Bax hamısı fikirləşilib. O şey fırlanırsan, gəl fırlana evi qırıq. Bəlkə bəxtin açdı evi. Ya bu qiymətə görə ideal variantdır. Evin içərisi də adamla danışır. Evin içərisi çox gözəldir. Qiyməti hamısından gözəldir. Bir dənə evdən axıra qədər tanış olaq. Bax suyu da burada. Bax, şollar deyir, ya şollar deyir Qəbələ. Evin içərisindən tanış olaq. Qiymət haqqında da məlumat. Bax, bu da evin bir dənə burada zal studiya fikirləşsin, 4 otaqlı evdir. Amma zalı ayrıdır ya. Hamısı ilə tanış eləyəcəm. Ölçüyə bax, çox genişdir. Yataq otağına bax. Təmirə bax. Yuxarısı sport işıqlardan bütöv yığılıb. Kombisinə qədər var. Qoşa daşdır. Yəni əla. Təmir göz oxşuyur. Qiymət ideal, evin özü ideal. Vallahi yer də əladır. Yola çox yaxın məsafədə. Yoldan 100-150 metr məsafədə. Təmirə bax. Zala bax. Adam ürəyi açılır. Evə girsən adam elə var ki, adam ürəyi açılır. Amma bu evdə adamın ürəyi açılır. Qiyməti 55 min manata. 55 min verirsən, yox 55 min yox. Demirəm. Gələrsən endirim eləyəcəm. Burada demirəm. Gələrsən, real gəlsin, endirim də var. Evin üstündə ha. Burada da bir dənə desk otağımız. Bu da qəşəng sport işıqlardan yığılıb. Baxın. O ev ümumiyyətlə yığılıb. Yəni, həqiqətən təmir göz oxşuyur. 20 min deyir təmirinə obşi pul qoymuşam. O yəqin çöllüyü də nəzərdə saxlayıb. Bax görsən ölçünü. Buranı da istəsən buranı da oturub yeyib içmə bax, mətbəx də qoydum burada oturdun yeyirdin. Qiyməti əla qiymətdir. Bu qiymətə hal-hazırda belə təmirdə evlər çətin çıxır. Yəni mərkəzi kanalizasiyası, suyu, qazı, işığı, şotçikləri var. Yola da çox yaxın məsafədə. Əsas odur, Wi-Fi-yi var. Yəni əlaqə saxlayın. Bizdə hər qiymətə ya evlər var bugünkü gündə. Sağ olun.